Azərbaycanlı qardaşlarımızın haqlı davalarında sonuna dək yanlarında olacaq. Bu sözləri Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Sarıqamış şəhidlərini anma günü ilə əlaqədar açıqlamasında bildirib. Nazir qeyd edib ki, şanlı ordumuz 7 iqlim, 3 qitəyə sülh, əminamanlıq və ədalət aparan əcdadlarımızdan aldığı feyz ilə dost, qardaş, məzlum və məğdur ölkələrin əminamanlığı və təhlükəsizliyi üçün də mübarizə aparıb. BMT, NATO, ATƏT və iki tərəfli razılaşmalar çərçivəsində Azərbaycanda, Liviyada, Kosovada, Əfqanistanda, Bosniya və Hersoqovinada, Qətərdə, Somalidə, Sudanda və bir çox yerdə sülhə töhfə vermək üçün səylə çalışır. Hulusi Akar onda qeyd edib ki, biz də can qardaşlarımızın haqlı davalarında sona dək bütün imkanlarımızdan istifadə edəcək, onların yanında olacaq. Azərbaycanlı qardaşlarımızla kədərdə də, sevincdə də bir və bərabərik.